Salam, hər vaxtınız xeyir olsun. AFTV-nin efirində həftə sonunda olan xəbərləri təqdim edirik. Studiyada mən Rüfət Nadirlidir. İlk öncə həmişə olduğu kimi anonslara nəzər yetirək. AFBAK-dan ilkin ödənişsiz mənzil almaq imkanı. AFBAK mağazalarında endirim yekunlaşdı. AFBAK-da servis maşınlarının sayı artdı. İndi isə ətraflı. AFBAK yaşayış kompleksi müştərilər üçün yeni satış şərtlərini elan edib. AFBAK-dan mənzil almaq istəyən şəxslər bunu ilkin ödənişsiz edə bilərlər. AFBAK yaşayış kompleksində yeni mənzillər satışa çıxarıldı. 29 saylı küçədə ilkin ödənişsiz 20 ilə qədər daxili kredit şərtləri ilə, nağd ödənişdə isə 50% endirimlə, cəmi 13.633 manatdan başlayan qiymətlərlə mənzillərə sahib olun. Üstəlik, ilkin təmir hədiyyə. Ətraflı məlumat üçün Ulduz 6464 və 012-310-0410. Beynəlxalq Ağır-Atletika Federasiyasının prezidenti Tomaş Ayan həftə əvvəli AFBAK-ın qonaq olub. Qonaq ağır-atletlər üçün yaradılan şəraitlərlə tanış olub. Beynəlxalq Ağır Atletika Federasiyasının prezidenti Tomaş Ayan, Azərbaycan Ağır Atletika Federasiyasının prezidenti Cahangir Əsgərov və vitse-prezident Azər Əliyev AFBAK yaşayış kompleksinin qonağı olublar. Onlar burada ağır atletlər üçün yaradılan yüksək səviyyəli şəraitlə tanış olmaq üçün ərazini gəziblər. Qonaqlar ilk olaraq kompleksin park hissəsi ilə tanış olublar. Onlar buradakı yaşıllıq, təmizliyi və səliqəni təqdir edib, istirahat üçün münasib yerlərin çoxluğunu fərqləndiriblər. AFBAK yaşayış kompleksinin təsisçisi və Azərbaycanın ağır atletika yığmasının baş məhdisi Tofiq Eydarov, həmçinin Federasiyanın vitse-prezidenti Ruslan Xanverdiyev qonaqları müşahidə edərək, ölkəmizdə idman olan diqqət və qayağının nəticəsində belə imkanların yaradıldığını, atletlərin bu şansdan yararlana bildiyini qeyd ediblər. Daha sonra qonaqlar İdman tamayüllü zirvə liseyinə baş çəkiblər. Öncə ümumili lider Heydər Əliyevin heykəli önünə çiçək qoyub ona olan sayğı və hürmətlərini nümayiş etdiriblər. AFBAK-da 50 yaxın perspektivli ağırlıq qaldıranın həm oxumaq, həm də məşq etmək üçün maksimum imkan yaradıldığı, onlara ən yüksək ixtisaslı müəllim və məşqçilərin dərs keçdikləri qeyd edilib. Tomaş Ayan gördüklərindən xeyli razı qalıb. Liseyin foyesində Heydər Əliyevin büstü önündə xatirə şəkli çəkdirəndən sonra Beynəlxalq Ağır Atletika Federasiyasının prezidenti böyük təəssüratlar əldə etdiyini, Azərbaycanın və onun idmanının gələcəyinin parlaq olduğunu deyib. Qonaqlar kompleksdəki digər idman və iaşə obyektlərinin fəaliyyəti ilə də tanış olublar. Bütün müasir standartlara cavab verən, ən yeni avadanlıqlarla təchiz olunmuş fitness mərkəzində idmançıların təlimlərlə məşğul olmaq imkanlarının yaradıldığı bildirilib. Ağır atletika yığmamızın məşq zalı isə xüsusi maraq doğurub. Burada hər bir atlet üçün fərdi ştank, körpücü, fərdi məşqçi, üstəli özəl otaqlarda istirahat imkanlarının yaradılması müsbət mənada təcrübə səbəb olub. Belə şəraitdə dünyanın nadir yerlərində rast gəlindiyi vurğulanıb. Tomaş Ayan, Cahangir Əsgərov və Azər Əliyev məşqçi idmançılarla görüşərək onlara uğurlar arzulayıb. Təmiz mübarizə şəraitində əldə etdikləri uğurlara sevindiklərini dilə gətiriblər. Zalın yerləşdiyi təlim məşq bazasındakı taxta kotejlər və otellərin yalnız və yalnız idmançılar üçün ayrıldığı, onların məşqlərdən sonra tam bərpa prosesi keçmək üçün bütün mümkün detalların nəzərə alındığı haqda məlumat verilib. Tofiq Eydarov, AFBAK-ın bir olimpiya çempionunun ən kiçik yaşdan yetişdirilməsi, zirvəyə yüksəldilməsi üçün lazım olan hər şeyə malik olduğunu deyib. Qonaqlara bildirilib ki, AFBAK yaşayış kompleksi ağır atletlərin mənzil problemini də həll edir. Beynəlxalq yarışlarda medallar qazanan atletlərimizin hər birinə və onun məşqçisinə pul mükafatları ilə yanaşı ev verildiyi bir müddətdən sonra elə burada işlə təmin olunduğu bildirilib. Qonaqlar bir daha gördüklərindən razılığını dilə gətirib, bu bənzərsiz məkanın Azərbaycan idmanı, xüsusilə də ağır atletikanın inkişafında müstəsna rol oynayacağına əminliklərini qeyd ediblər.
Avfaq mağazalar şəbəkəsinin elan etdiyi malların hamısı qiymətlərin yarısı kampaniyası yekunlaşdı. Payız fəslinə endirimlərlə başlayan Avfaq mağazalar şəbəkəsinin elan etdiyi malların hamısı qiymətin yarısı kampaniyası başa çatıb. Kampaniya müddətində 50%-lik endirim yaz-yay kolleksiyaları ilə yanaşı payız qış mallarına da şamil olunub. Endirim kampaniyasından Avfaqda yerləşən Baby Sport uşaq mağazası, Polaris qadın geyimləri, Armini butiki, Limustor oyuncaq dünyası, Kons və Bluki outletdən alış-veriş edən hər kəs yararlanıb. Böyük alıcı istəyi və rəğbəti ilə qarşılaşan kampaniya oktyabrın 1-dən 7-sinə qədər davam edib. Xatırladaq ki, Avfaq mağazalarında malların hamısı qiymətin yarısı kampaniyası əvvəllər də keçirilib. Xəbərlərimiz davam edir. Avfaqda yerləşən 28 və 29 saylı küçələrdə tikinti işləri sürətlə həyata keçirilir. Avfaq yaşayış kompleksində tikinti işləri davam edir. Kompleksdə tikinti sürətlə davam edən küçələrdən biri də 28 saylı küçədir. Küçədə yerləşən 1 saylı binada 7-ci mərtəbənin, 4-cü binada isə bünövrə tavasının qurulma işləri görülür. 2-ci binada 4-cü, 5-ci binada 1-ci, 6-cı binada isə 2-ci mərtəbənin tikinti işləri davam edir. 7 və 8 saylı binalarda isə müvafiq olaraq 8-ci və 9-cu mərtəbənin dəmir qəlb işləri görülür. 1 saylı binada 7-ci mərtəbədə döşəmə tavasının quraşdırılması gedir. 2-ci binada 4-cü mərtəbədədir. 4-cü bina orada növrə tavası tökülüb, zirzəmi mərtəbə işlənilir. 5-ci bina 1-ci mərtəbədə iş gedir. 6-cı bina 2-ci mərtəbədir. 7-8 saylı binalarda bu işlər çoxdan başlandı. 7-də 7-ci mərtəbədə qurtarıb 8-ci mərtəbədə iş gedir. 8 saylı binada 9-cu mərtəbədə işlərimiz gedir. Bundan başqa 29 saylı küçədə də 1 və 8 saylı binalarda 1-ci mərtəbənin dəmir qəlb işləri görülür. 2 saylı binada isə bünövrə tavası qurulur. Sakinlərə xidmət departamenti qışa hazırlıqla bağlı Avfaqda təmir bərpa işlərini davam etdirir. Avfaq yaşayış kompleksi sakinlərin rahatlığı və problemlərin həlli yolunda görülən işləri davam etdirir. Hazırda kompleksdə yerləşən 1, 2 və 3 saylı küçələrdə təmir bərpa işləri start götürüb. Küçələrdə drenaj quyularının qazılması, dam və navalçaların təmiri işləri görülür. Sakinlərin xidmət departamentinin rəsmisi Cəlal Nəsirov AFTV-yə açıqlamasında aparılan işlərdən danışıb. Hal-hazırda gördüyünüz kimi drenaj sisteminin setkaları atılıb və bugün motoru artıq yekunlaşdırdıq. Motor sistemi artıq drenaja suyu vırır və növbəti sabahki işlərimizdə tamətləri düzüləcək, yekunlaşacaq. Və hal-hazırda 1-2 saylı küçələrdə navalçalarla məşğuluq, navalçaların düzəldilməsi, dam örtüklərin bərpa edilməsi və növbəti gələcək işlərimizdə 21 saylı, 22 saylı və 23 saylı da navalçaların və dam örtüklərin örtülməsi ilə bağlı məşğul olacaq. Qeyd edək ki, bu cür təmir bərpa işləri 21, 22 və 23 saylı küçələrdə də görüləcək. Avfaqda servis maşınlarının sayı artıb. Zirvə liseyi şagirdlərinin ünvana çatdırılma xidmətinə Mercedes markalı Sprinter də cəlb olunub. Avfaq yaşayış kompleksində yerləşən Zirvə liseyində yeni şagirdlərin qəbulu ilə əlaqədar servis xidmətinə yeni nəqliyyat vasitələri cəlb olunub. Xeyli sayda kiçik avtomobillərlə yanaşı Sprinter markalı avtobus da artıq uşaqların ünvana çatdırılma xidmətinə daxil edilib. Növbəli sistemlə fəaliyyət göstərən servis xidməti barədə Avfaqın nəqliyyat şöbəsinin rəisi Elsevər Gözəlov ətraflı məlumat verdi. Ötən ildən fərqli olaraq bu illəri Zirvə liseyində şagirdlərin sayı artdığına görə bizə yeni tələb olunan bir ədəd Sprinter markalı avtomobillər yeni cəlb olundu uşaqların daşınması üçün. Şöbə rəisi müxtəlif təyinatlar, o cümlədən idmançıların daşınmasında da servis xidmətindən istifadə olunduğunu bildirib. Maşınların mütəmadi,
texniki servisinin həyata keçirildiyini qeyd edib. Maşınların hal-hazırda texniki vəziyyəti tam saz vəziyyətdədir. Gün ərzində servis xidmətinə təqdim olunur. Onların vaxtı-vaxtında yağlarının, mexanizm hissələrinin, təkərlərinin vaxtında dəyişdirilməsi nəzarətdə saxlanılır. Zirvə liseyinin servis xidməti şagirdlərin təhlükəsiz şəkildə birbaşa ünvana çatdırılması üçün etibarlıdır. Ötən illə müqayisədə bu il zirvə uşaq bağçasına qəbulda artım müşahidə olunub və yeni tədris ilində uşaqlara dərslər xüsusi proqram əsasında keçirilir. Zirvə uşaq bağçasında yeni tədris ilinə başlayan azyaşlılara dərslər xüsusi proqram əsasında keçirilir. Belə ki, müxtəlif yaş qrupuna məxsus uşaqlar üçün fərqli metodologiyanın tətbiqi ilə yanaşı, İngilis, rus dilləri, slayd və video roliklər vasitəsilə əyləncəli şəkildə tədris olunur, zehni qavrayışı inkişaf etdirən oyunlar təşkil edilir. Uşaqların hər tərəfli inkişafında təkan verən idman növləri də proqrama daxildir. Bağçanın müdirəsi Naidə Nəsrullayeva yeni qəbul olunmuş azyaşlılardan söhbət açaraq tədris metodlarını diqqətə çatdırıb. Hər yaşa uyğun dərslər keçir, uşaqlarla məşqələr keçirlər. Əsas da bizim bağçamızda rus bölməsi ilə Azərbaycan bölməsi ayrıdır. Kirikon proqramı ilə uşaqları məktəbə hazırlaşdırırlar. Zido, gimnastika, şahmat, üzgüçünlə uşaqlarımız məşğul olurlar. Ötən illə müqayisədə bu il bağçaya uşaq qəbulunda artım da müşahidə olunub. Bildirək ki, zirvə uşaq bağçasına qəbul hələ də davam edir. Övladlarınızın hər tərəfli inkişafına önəm verirsinizsə, zirvə uşaq bağçası unikal seçimdir. Ağparkı gəzərkən diqqətiniz önünə müxtəlif məlumat lövhələri çıxacaq. Bu lövhələr sakin və müştəriləri maariflənməsində böyük əhəmiyyətə malikdir. Məlumat lövhələri hər zaman insanların maariflənməsində və istiqamətlənməsində əhəmiyyətli rola malikdir. Avpark yaşayış kompleksində sağlamlıq, ətraf mühitin təmizliyi, təhlükəsizliklə bağlı bir çox xəbərdarlıq lövhələri qurulub. Ərazidə sürücülər üçün yüksək sürəti qadağan edən məlumat lövhəsi də mövcuddur. Qəza kimi bir çox mənfaalların qarşısını almaq məqsəd daşıyan lövhələrdə azyaşlıların həyatiyanı sahələrdə ola biləcəyi barədə də qeyd olunub. Bundan əlavə, fərdin özü ilə yanaşı ətrafdakı insanlara və ekoloji təmizliyə vuracağı hər tərəfli ziyanı nəzərə alaraq, kompleks boyunca siqareti qadağan edən lövhələr yerləşdirilib. Həm kompleksin təmizlik, həm də təhlükəsizlik əməkdaşları qaydalara riayət olunmasına daim nəzarət edir. İstər sizin təhlükəsizliyiniz, istərsə də sağlamlıq cəhətdən. Avparkın hər tərəfinə asılmış bu lövhələr həyata önəm daşıyır. Gəlin kompleksimizin qaydalarına sadiq qalaq. Növbəti sujetimiz isə məhz xanımlarımız üçündür. Bu sujetdə qardrobdan qərantı şəkildə istifadə qaydalarından söhbət açılacaq. Xanımlar günün müəyyən hissəsini qardrob qarşısında keçirir. Statistik göstəricilərə əsasən hər qardrobda minimum 25-ə yaxın geyim olur və bu geyimlərdən ən az ikisi etiketlidir. Xanımlar isə həmişə deyir, geyinməyə heç nəyim yoxdur. Əgər siz də belə düşünürsünüzsə, diqqətiniz bizdə olsun. Ay ərzində istifadə üçün 6 dəst geyim seçin. Bir ay müddətində yalnız bu geyimləri geyinin. Təbii ki, müxtəlif aksesuar və ayaqqabı çanta seçimində azadsınız. Qardrobunuzu yığmazdan əvvəl hansı tərzin sizə uyğun olduğuna qərar verin. Əgər bir tərziniz olsa, həm vaxt, həm də büdcə baxımından qənaət etmiş olarsınız. Digər tərəfdən geyim axtarışına çıxdığınız zaman planlı şəkildə hərəkət edin. Seçdiyiniz geyimin ömrü, qardrobunuza və yaxud tərzinizə uyğunluğunu götür-qoy edin. Məsələn, prinsiplərinizi dəqiqləşdirin, özünüzə uyğun olan rəng, forma və stil axtarışına çıxın.
Ən çətini isə təxəyyülünüzdə müəyyən detallar əlavə edərək kombinlər yaratmaqdır. Bu isə sizin öhdənizə düşür. Hər hansısa bir geyim əşyası alarkən bir daha düşünün. Bu geyim əşyası sizin büdcənizə, tərzinizə və yaxud qarderobunuza uyğundurmu? Əziz xanımlar, sonda bir şey də qeyd edək. Əgər büdcəyə qənaət etmək istəyirsinizsə, sərfəli və dəbli ünvandan alış-veriş edin Avpark mağazalar şəbəkəsindən. Belə, AFTV-nin efirində xəbərlərin əsas buraxılışını izlədiniz. Yeni iş həftəsində yeni xəbərlərlə görüşün. Ümidilə, Allah amanda. Avpark yaşayış kompleksində yeni mənzillər satışa çıxarıldı. 29 saylı küçədə ilkin ödənişsiz 20 ilə qədər daxili kredit şərtləri ilə, nağd ödənişdə isə 50% endirimlə, cəmi 13.633 manatdan başlayan qiymətlərlə mənzillərə sahib olun. Üstəlik, ilkin təmir hədiyyə. Ətraflı məlumat üçün Ulduz 6464 və 012-310-0410. Salam, hər vaxtınız xeyr olsun, hörmətli tamaşaçılar. AFTV-nin efirində idman xəbərlərinə baxırsınız. Studiyada sizinlə mən, Sual Yalçınoğluyam. Öncə anonslara nəzər yetirək. Zirvə gimnastları açıq birinciliyə hazırlaşır. Azərbaycan kubokunun püşkü atıldı. İndisə daha ətraflı. Azərbaycan kubokunun 2016-2017-ci illər mövsümünün püşkatma mərasimi keçirilib. AFFA-nın inzibati binasında keçirilən tədbirdə 18 komandanın rəqibləri bəlli olub. Azərbaycan kubokunun 2016-2017-ci illər mövsümünün püşkatma mərasimi keçirilib. AFFA-nın inzibati binasında keçirilən tədbirdə yarışın 18 iştirakçısının rəqibləri bəlli olub. Püşkətmə mərasimində Peşəkar Futbol Liqasının prezidenti Ramin Musayev, klub nümayəndələri, eləcə də jurnalistlər iştirak edib. Püşkətmə nəticəsində 16-da 1 final və 8-də 1 final mərhələsinin cütlükləri müəyyənləşib. Belə ki, 16-da 1 final mərhələsində Turan Tovuz Bakılını, Şəmkir klubu isə Qaradağ Lökbatana qəbul edəcək. 8-də 1 final mərhələsində 1-ci tün qalibi Zirə, 2-ci tün qalibi Interlə qarşılaşacaq. 8-də 1 final mərhəsinin digər görüşlərində Neftçi Şəhri Spor, Qarabağ Səbail, Moyuq Sumqayıt, Şaxtağ Kəpəz, Qəbələ Zaqatala, Azal Rəvan cütləri münasibətlərinə aydınlıq gətirəcək. Püşkətmə mərasimindən sonra keçirilən mətbuat konferansına çıxış edən PFL-in prezidenti Ramin Musayev bütün komandalara uğurlar arzu etdi. Bu oyunların keçirilməsində hər şeyin mükəmməl olacağına çalışacaqlarını bildirdi. Bax, bu ildə çalışacaq ki, hər şey düzgün və kim nəyə, hansı yerə layiqdir, həmin yerdə də öz yerini tutsun. Bizim tərəfimizdən heç vaxt problem yaranılmıyıb, heç vaxt ola da bilməz. Çalışırıq ki, komandalar arasında bizim üçün fərq yoxdur və komandalar arasında birinci növbədə mehribançılıq olmalıdır və biləsiniz ki, əlimizdən gələni edirik ki, bizim tərəfimizdən, yəni hakimlər tərəfindən heç kəsə fərq qoyulmasın. PFL prezidenti kubokun final görüşünü Lənkəranda keçirmək istədiklərini də vurğuladı. Bunun üçün Lənkəran şəhər stadionunun ot örtüyünün də vəziyyətini nəzərə alacaqlarını deyən Musayev, finalın Gəncədə, Qəbəldə və ya İmişlə keçirilə biləcəyini qeyd etdi.
Kürdəmirdə gənc gimnastlar arasında bədii gimnastika üzrə açıq birinciliyi keçirəcək. 14 klubun təmsil olunacağı yarışa zirvəçi gimnastlar da qatılacaq. Kürdəmir Olimpiya İdman Kompleksində bədii gimnastika üzrə Kürdəmir Kuboku açıq birinciliyi keçiriləcək. Göyçay, İsmayıllı, Kürdəmir, Qusar, Şirvan, Gəncə və Bakıdan 14 klubun iştirak edəcəyi birincilikdə Zirvə İdman Klubunun gimnastları da medal mübarizəsi aparacaq. 2001-2011-ci illər yaş qrupları arasında keçiriləcək turnirdə 100-dən çox gimnastın iştirakı gözlənilir. Yarışa hazırlıqlarını davam etdirən zirvəçi qızların məşqinə qatıldı. Böyük səylə məşqlərini davam etdirən gənc gimnastlar uğuru qazanacaqlarına inanırlar. Kürdəmirdə keçirilən yarışa biz hazırlaşırıq. Biz Kürdəmirdə keçirilən yarışda yaxşı nəticələr vermək istəyirik. Ən azı gündə 4-5 saat məşqimiz olur. 4-5 saat məşqimizdə biz çoxlu iş istəyirik. Hər alətimizin üstündə çox işləyirik. Proseziyalarımızı tez-tez işləyirik ki, orada yaxşı nəticələr verək. Məşqçi Rəfiqə Əliyeva gimnastların hazırlığı barədə danışıb. Kürdəmirdə Azərbaycan birinci keçiriləcək. Yarışa hazırlaşırıq. Məşqlərimiz çox yaxşı keçir. İnanırıq ki, bu yarışdan uğurlu nəticələrlə qayıdacaq. Bundan başqa Abşeron rayonu Masazır kəndində 4 saylı tam orta məktəbin açılışında zirvəçi gimnastların gözəl çıxışından danışan məşqçi, açılış mərasimində iştirak edən Azərbaycan Gimnastika Federasiyasının prezidenti Mehriban Əliyevanın da nömrələri bəyəndiyini söyləyib və Azərbaycanın birinci xanımının gimnastlara gələcək karyeralarında uğurlar arzu etdiyini deyib. 4 nömrəli məktəbin açılışında iştirak etdik. Onun açılışında Mehriban xanım Əliyeva və Leyla Əliyeva iştirak etmişdi. Bizim gimnastlarımızın orada çıxışı oldu və Mehriban xanım Leyla Əliyeva bizim çıxışlarımızı çox bəyəndi. Gimnastlarımızı təbrik elədi və gələcək karyeralarında uğurlar arzu etdim. Növbəti sujetimizdə isə ağır atletlərə keçirilən nəzəriyyə dərslərinin üstünlüklərindən xəbərdar olacaqsınız. Zirvə liseyində keçirilən bu dərslərə əməkdaşlarımız da qatılıb. Zirvə Beynəlxalq İdman Klubu ağır atletikanın inkişafı üçün bütün mümkün addımları atmağa çalışır. Xüsusilə də ağır atletlərə yaradılan şərait qeyd olunmalıdır. Afpark yaşayış kompleksində yaşayan, bütün xərcləri ödənilən gənc idmançılar yüksək səviyyəli təhsil almaq şansı da qazanırlar. Bu məqsədlə gənc idmançılar üçün Zirvə liseyində gündəlik praktiki dərslərə yanaşı nəzəri dərslər də keçirilir. Belə ki, onlar bütün digər fənlərlə birlikdə mütəmadi olaraq ağır atletika nəzəriyyəsi dərslərində də iştirak edirlər. AFTV olaraq biz də gənclərin dərslərinə qatıldıq. Bədən Tərbiyəsi və İdman Akademiyasının müəllimi Azad Nur Məmmadovla söhbətimiz zamanı ondan bu dərslərin idmançılara hansı üstünlükləri verəcəyini öyrəndik. Bilirsiniz, öncə mən ağır atletika adından danışıramsa, mən istəyirəm ki, bu ağır atletlər savadlı, bilikli və hər hansı bir yarışdan qaydanda belə cümlə qursunlar ki, biz azarkeşlər baxanda deməyək ki, bu nə danışıqdır? Ən birincisi odur və olan savadlı olmaqı üçün ağır atletikanın o tarixindən, nə bilim, necə deyim sizə, hər tərəfli də qidasından, gigiyenasından olan şeylərin hamısından başçısındalar. İdmanla bağlı, yəni bu ağır atletika ilə məşğul olursa, bu texnikanın trayektoriyasının, biomexaniki təhlilin, qidalanmanı, zədələrdən necə qorunmasını, bunların hamısını uşaq bilməyi ona daha da müsbət rol oynayır. Gənc atletlər də keçirilən dərslərdən məmnunluqlarını ifadə ediblər. Bu dərsdə ağır atletikanı birinci kim tərəfindən yaradılıb? Müəllimin dediyi kimi həkim tərəfindən yaradılıb. Ağır atletikada hansı nailiyyətlər olub keçmişdə? Bu kimi dərslərdə öyrəndi. Başqa idman növləri, SSR idman növləri, dünya idman növləri və s. idman növləri haqqında öyrəndi. Nitqin daha da genişlənməsinə nail olur.
həm də uşaqların texnikasına, yəni ştanqla bağlı texnikasına yaxşı təsir göstərir. Daha da onlar dünyada hansı idmançıların olduğunu bilirlər. Tanınmış idmançılar, tanınmamış, respublikada yer tutan, dünyada, olimpiyadada və s. bunlar haqqında yaxşı bilirlər. Belə çox sağ olunlar, bizə belə şərait yaradıblar. Bizi üçün dərs keçirlər, bizə ştanqla bağlı, ağır atletika ilə bağlı bizə bilikləri öyrədirlər. Əgər nə bilmiriksə, onu öyrədirlər. Bəzi elə uşaqlar da var ki, bunları heç nə bilmir, ancaq indi onlara öyrədirlər. Bütün bizim idmançılarımızı bizə tanıdırlar. İgirin bir yaşadək futbolçulardan ibarət Azərbaycan yığması Avropa çempionatının seçmə mərhələsində son oyunu keçirib. Helsinki şəhərində Finlandiya komandası ilə qarşılaşan yığmamız 0-0 hesablı heçcə etməklə seçmə mərhələni 9 xalla başa vurub. Yığmamızın qrupda tutacağı yer qrupda keçirilən digər oyunlar yekunlaşdıqdan sonra müəyyənləşəcək. Bugünlük bu qədər əziz tamaşaçılar, Zirvə Fitness Mərkəzinin baş sponsorluğu ilə AFTV-nin efirində idman xəbərlərinə baxdınız. Sağ olun, idman sağlamlıqdır, idmanla qalın.
hər vaxtınız xeyir. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Departamentinin AvTV-yə verilən hava məlumatını nəzərinizə çatdırırıq. Ölkə ərazisində hava əsasən yağmursuz keçəcək, lakin günün ikinci yarısında bəzi yerlərdə qısa müddətli şimşək çaxacağı, çiskin olacağı gözlənir. Atmosfer təzyiqi 750 mm civəsinin nisbi rütubət 60-70% təşkil edəcək. İndi isə ayrı-ayrı bölgələrdə olan hava məlumatını nəzərinizə çatdırırıq. İlk olaraq başlayaq Naxçıvan Muxtar Respublikasından. Ordubad, Çulfan, Naxçıvan, Şahbuz və Şərurda. Bu ərazilərdə hava əsasən yağmursuz keçəcək. Axşam saatlarında 14-16, gündüz 20-21 dərəcə isti müşahidə olunacaq. Yuxarı Qarabağ bölgəsinin hava durumuna nəzər salaq, Xankəndi, Şuşa, Xocalı, Xocavənd, Daşkəsən və Gədəbəydə. Bu ərazilərdə günün ikinci yarısında qısa müddətli yağış yağacağı gözlənir. Axşam saatlarında 13-16, gündüz 20-23 dərəcə isti müşahidə olunacaq. Qazax, Tovuz, Şəmkir, Ağdam, Füzulidə. Bu ərazilərdə günün birinci yarısında qısa müddətli çiskin olacağı gözlənir. Axşam 13-16, gündüz 20-24 dərəcə isti müşahidə olunacaq. Mərkəz Aran bölgələrimizdən olan Mingəçevir, Ağdaş, İmişli, Kürdəmirdə. Bu ərazilərdə hava əsasən yağmursuz keçəcək. Axşam 16-18, gündüz 23-27 dərəcə isti müşahidə olunacaq. Şimal bölgələrimizdən olan Zaqatala, Qax, Şəki, Quba, Qusar, Xaçmazda. Bu ərazilərdə günün ikinci yarısında qısa müddətli şimşək çaxacağı, yağış yağacağı gözlənir. Axşam saatlarında 13-16, gündüz 21-24 dərəcə isti müşahidə olunacaq. Cənub bölgəmizə olan Masallı, Lənkəran, Astara, Lerik və Yardımlıda. Bu ərazilərdə günün ikinci yarısında qısa müddətli şimşək çaxacağı, yağış yağacağı gözlənir. Axşam 14-16, gündüz 20-23 dərəcə isti müşahidə olunacaq. İndi isə paytaxt Bakı və Abşeron yarımadasının hava məlumatını nəzərinizə çatdırırıq. Bu ərazilərdə havanın arabir tutulacağı gözlənir. Axşam saatlarında 14-18, gündüz 21-23 dərəcə isti müşahidə olunacaq. Və sonda Avparkın hava məlumatını nəzərinizə çatdırırıq. Avparkda da hava əsasən yağmursuz keçəcək. Axşam 13-15, gündüz 20-23 dərəcə isti müşahidə olunacaq. Çalışın havanın necə keçməsindən asılı olmayaraq əhvalınız hər zaman gözəl olsun. Sağ olun.